Yemek pişirə bilməyən, paltar yuya bilməyən bir kişi bu uşağa kimlə baxır? Hələ uşağın həyatı bəlkə təhlükə altındadır. Təhlükədədir. O 5 Turanə, sizə zəng gəlib danışıb. Kimdir Cavanşir? Kimdir Cavanşir? Kimdir Cavanşir? Turanənin atası. Atası. Turanə sizlə əlaqə saxlayıb mamanın telefonundan. Harda əlaqə saxlamışdı? WhatsApp nömrəsindən boşanma məhkəməsindən qabaq. Hardan dedi zəng eləyirəm? Demədi yerini, sadəcə dedi ki, əgər şərt qoydu ki, o uşağı həyatı boyu çıxartmayacağım. Əgər boşanmanı geri götürürsənsə, götürəsizsə, uşağı çıxartacağım. Yox, əgər bu məhkəmə olacaqsa, o uşağı görməsin ömrü boyu. Yəni səni şantaj eləyir uşaqla ki, bəli, xoş gədəm. Xoş gədəm, o barışmaq istəyir, o ailəsini istəyir ki, ailə qayıtsın. Hər iki tərəfə bir sual, çox qısa, hər iki tərəfə. Aha. Çox xahiş edirəm. Tural ailəsi ilə barışmaq istəyir. İstəyir də, deyir istəyir. İstəyir. Əvvəl bir gündən onu istəyir. İstəyir. Xanım, sən Turalla barışmaq istəyir. Xeyr, xeyr. Məsələ bitdi də. Mənə elə gəlir ki, Turanəyə təsir edən qüvvələr var. Bəlkə də Turanə barışar. Xanım, siz istəyirsiniz qızınız barışsın? Xeyr. Niyə? Ona görə ki, mən o qızımla bərabər nə zulümlər çəkmişəm, qızımı verən günündən, çox günahkaram. Nə zulümlər, o baldızlar döyürdü mü, söyürdü mü? O baldızlar Səbrə xala, indi uşaq gedəndən sonra, uşaq gedəndən sonra təzik göstəriblər, baldız kimi. Fəxr eləyirəm ki, mənim belə yeznəm var. Amma o evdə. Siz demirdiniz mi ki, fəxr eləyirəm ki, ay xanım, bir dəqiqə. Siz demirdiniz mi ki, fəxr eləyirəm, Tural kimi kürəkənim var, nə oldu indi? Həyatı boyu. Heç bir vaxtı. Kim ancaq özü qıza. Nə inirdi, nə zülüm eləyirdi xanım? Evdə qaynənə yox, qaynata yox, baldız yox, qayın yox. Zülümü birinci özü verib, sonra da bax, bunların bax belə bu işində baldızlar. Sonradan. Sonra. Sifətlərini həmişə mələk sifətində görmüşəm, həmişə də başlarından dikmişəm. Yox, səs yazısından bəllidir də, Arkoskiyadan xamur. Amma əsas siz oğlanı günahlandırırsınız da, əvvəllər heç onları qınamırsınız. O demir, siz ona pis deyiləmsiniz. Bu dəqiqədə, birinci başda oğlan.